Görüşdük ve dünya birden ışıqlandı. Səhərə qədər yazışırdıq, gözlər yanırdı ekranda. Sən cəmi 2 saat yatmışsan, işə getmək lazım idi. Mən də az yatırdın, yalnız səni oyatmaq üçün. Mən səni balaca feyam adlandırırdım, balaca gözəl nağıl kimi. Sən gülürdün, mən sənin qanadlarını əllərimdə tuturdum. Deyirdin heç vaxt buraxmayacağam, atmayacam. Sən mənim yeganəmsən, mən inanırdım. Hər hüceyrəmlə inanırdım, çünki səni bütün ürəyimlə sevirdim. Keçmişini sənə açdım, dürüst dedim. Səni heç kim sevməyib, sadəcə istifadə ediblər. Sən icazə vermisən onlara. Zəif karakterlisən, ləyaqətin yoxdur, onlar da istifadə edib atirdilər seni. Sən dinləyirdin, susurdun, amma içində nəsə titrəyirdi. Balaca feyam, sən o yalancıya getdin. O ki bədənini istəyirdi, ruhunu yox, mən xəbərdar etdim. Yalvardım, ağladım, amma sən eşitmədin. Mənə xəyanət etdin, sonra hər yerdə blokladın. Nifrət edirəm dedin. Səninlə yaxınlığa icazə vermədim. İstədim ki sən məni ürəyinlə sevəsən, bədənlə yox, qəlbinlə tam səmimi. Sən özünü mənə göstərirdin, amma mən təmiz qəlbinlə baxırdım. Sən mənim yarım idin, ən doğma, ən qiymətli, ən yaxın. Sadəcə ehtiras üçün yox. Hatırlayırsan otaqda bir anda gözlərimə, yanaqlarıma, dodaqlarıma, alnıma, burnuma məni öpdün. Ürəyim titrərirdi, düşünürdüm bu sevgi, bu əbədi. Məni elə qucaqladın ki dünya yox oldu, amma birdən hər şey boşluğa uçdu. Sən yalanı seçdin, işdə çıxanda görüşüb əl-ələ tutub gedirdik. Yol keçəndən sonra zəng edirdim, keçdinmi hər şey yaxşıdır mənim balaca feyam. İndi sükut agresiya blok, sən alçaqsan, nifrət edirəm. Çünki mənim həqiqətim çox ağır oldu, sən günahını boynuna almaq istəmədin.